Peşəkar operator. Yanvarın 17-sində Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidmət İdarəsi Beynəlxalq Mətbuat Mərkəzində 20 yanvar faciəsində həsr olunmuş Tarixin Acısı Qan Yaddaşımız adlı tədbiri keçirib. Tədbirin açılışını edən Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidmət İdarəsinin rəisi Gültəkin Nəriman ilk öncə tədbir iştirakçılarını salamlayıb. Tədbirdə deputatlar, görkəmli dövlət xadimləri, yerli icra hakimiyyətləri və qeyri-hökumət təşkilatlarının nümayəndələri 20 yanvar faciəsi haqqında fikirlərini söyləyiblər. Onlar bildiriblər ki, 20 yanvar faciəsi tariximizə qanla yazıldı. Azərbaycanın qanlı yaddaşı onun şərəf tarixinə çevrildi. 20 yanvar faciəsi məhz Azərbaycan şuurunda, ictimai-siyasi həyatında, tarixində mən elə bilirəm ki, məhz 300 Spartalının Yunanistan üçün oynadığı rolu bizim üçün oynadı və Azərbaycan şüurunda, Azərbaycanlıların şüurunda hadisələrin inkişafında yeni bir dönəm yarandı. 20 yanvar hadisəsi Milli Azadlıq Hərəkatının Sovet İmperiyasına qarşı olan mübarizəsinin bir faktıdır. Avropa Şurasında bir sənəd qəbul olunmuşdu. Komünist rejimlərinin cinayətləri ilə bağlı. Və biz nail olduq ki, bu sənədə məhz Sovet rejiminin, Komünist Partiyasının, Qarbaçovun Azərbaycan xalqına qarşı törətdiyi cinayətləri daxil edək. Ondan qabaq Azərbaycanda qətlə yetirilən Bolşevik və Sovet rejimi tərəfindən minlərlə şəhidlərin sənədlərini biz ora təqdim etdik. Bilirsiniz ki, Azərbaycan xalqına qarşı etnik təmizləmələr siyasəti Ermənistanda həyata keçirilmişdi və dəfələrlə Komünist Partiyasının qərarı əsasında İrəvandan, Ermənistandan minlərlə azərbaycanlılar çöllərə köçürülmüşdü. Azərbaycanın tarixində iki qisim faciələr var ki, bunlar yaddaşlardan heç zaman silinməyəcək. Bir 18-ci ildə Mart qırğınını yəqin ki, xatırlayarsınız, 30 mindən artıq azərbaycanlı indi də soyqırım kimi qəbul olunur. Bu, müstəqillik uğrunda mübarizə aparan bir xalqın tarixində baş verən bir soyqırım idi və 20-21-ci illərdə də Gəncə qiyamında 45 minə yaxın Azərbaycanın dəyərli ziyalıları, hərbiçiləri və o vaxt milli mübarizənin önündə olan insanları Sovet Bolşevik orduları tərəfindən məhv edilmişdi. Bu da müstəqilliyin qorunması ilə bağlı baş verən faciə idi. 20 yanvar faciəsinin Azərbaycan xalqının yaddaşında qalmasının əsas səbəblərindən biri bu faciənin məhz nəticəsi ilə bağlıdır. Bu nəticə Azərbaycanın müstəqil dövlətə çevrilməsinə gedən yolda onun göstərdiyi, onun verdiyi stimul idi. Və məncə ona görə, çünki maştabına görə ölənlərin sayı, şəhid olanların, yaralananların sayına görə əvvəlki faciələrimizdən çox da böyük maştabda deyildi. Amma sonda Bakı Şəhər Kino Xidmətində hazırlanan Tarixin Acısı Qan Yaddaşımızdır adlı film nümayiş etdirilib. Filmin qəhrəmanı 20 yanvar faciəsində şəhid olan Aslan Ağaverdiyevin həyat yoldaşı Zərifə Ağayevadır. Filmin ssenari müəllifi və rejissor Gültəkin Nərimandır. Azərbaycan bəşəriyyətin ilkin mənbələrindən biri, zəngin və qədim tarixə malik olan ölkədir. Son iki əsrdə xalqımızın başına gələn faciələr torpaqların zəbti ilə müşayiət olunaraq Rus imperiyasının və erməni daşnaqlarının azərbaycanlılara qarşı düşünülmüş planlı surətdə həyata keçirdiyi soyqırım siyasəti tarixin ayrı-ayrı mərhələlərini təşkil edir. 1803-cü ildən başlayaraq Rusiya özünün qəsbkarlıq mahiyyətini tamamilə aşkar etdi. Bir-birinin ardınca 1802-ci ildə Car Balakən, 1804-cü ildə Gəncə işğal edildi. 1805-ci ildə Qarabağ, Şəki, Şirvan xanlıqları Rusiyanın tabiçiliyinə keçmək məcburiyyətində qaldı. 1920-ci ildə Sovet Rusiyası tərəfindən işğal edilən Azərbaycan öz əzəli torpaqlarını itirməyə başlayır. Ötən əsrdə 4 dəfə 1905-1906, 1918-1920, 1948-1953 və 1988-1989-cu illərdə imperiyanın himayədarlığı altında ermənilərin Azərbaycanlara qarşı törətdikləri soyqırım və deportasiya siyasəti bu gün
özünü Dağlıq Qarabağla bağlı məlum hadisələrdə biruzə verir. O gecə Azərbaycan dünyadan təcrid edildi. Sovet qoşunları isə fövqəladə vəziyyət elan etmədən xəbərsiz olan şəhərə daxil oldu və əhaliyə divan tutmağa başladı. Həmin faciəli günlərdə öz ölkəsinin, xalqının azadlığını, şərəf və ləyaqətini hər şeydən uca tutan mərd, vətən övladları canlarından keçərək şəhidlik zirvəsinə ucaldılar. O gecə bütün azərbaycanlıların yaddaşındadır. Biz o gecə sanki nəsə gözləyirdik, sanki nəsə bir iş olmalıydı, narahat idi hamımız. Demək, qaynatam gəldi işdən, yoldaşımın atası gəldi işdən, dedi, Aslan hanı? Dedim, gedibdi, ora gedib. Niyə getdi? Dedi və çıxdı. Çıxdı, getdi onu axtarmağa. Adamları xüsus amansızlıq və qəddarlıqla güllələyirdilər. Həlak olanlar arasında yetkinlik yaşına çatmayanlar, qadınlar, qocalar da var idi. Hərb maşınının Azərbaycan xalqına qarşı həyata keçirdiyi qətillər insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi bəşər tarixində qara səhifə olaraq qalacaq. Milli azadlığı, ölkəsinin ərazi bütövlüyü uğrunda mübarizəyə qalxmış dinc əhaliyə divan tutması, kütləvi terror nəticəsində yüzlərlə günahsız insanın qətlə yetirilməsi və yaralanması qəsbkar Sovet rejiminin süqutu ərəfəsində onun cinayətkar mahiyyətini bütün dünyaya bir daha nümayiş etdirdi. Nəysə görünür, bizə də qismət idi bu qəmi yaşamaq, bu kədəri görmək, hamı ilə birgə olmaq.